فاسألوا أهل الذكر إن كنتم لا تعلمون بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين اللهم علمنا بما ينفعنا فانفعنا بما علمتنا وزدنا علما وعملا وإخلاصا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري واحلل العقدة من لساني فقه قولي Bizi yuxtan var eliyən, dünyaya imtahan üçün göndərən və bizim qurtuluşumuz üçün bizə İslamı bəxş eliyən və iman nemətinə ihsan eliyən, beyinə özünə dönəcəyimiz Rəbbimizə həmd olsun. Və bizə Qur'anı bəxş eliyən, Allah Rəsulunun ümmətindən qılan, Allahu Zələyən və Əhsonsuz yani həmd sanalar olsun, şükürlər olsun. Və bizləri öz kitabına muxatab qılan, onu dinləməyi üçün, anlamaq üçün ətrafına cəm olan Kullarından ettiyorsan Allah Azze ve sonsuz hamd sanalar olsun. Ki biz bu anda Allah'ın ve Resul'ünün razı kalmadığı yerlerde de olabilirdik. Allah'ın ve Resul'ünün gazabına düşer olacak meclislerde de olabilirdik. İmanı değil de şeytani meclislerde de olabilirdi Ama Elhamdülillah Allah Azze ve Celle'nin müveffegiyetiyle, tevfigiyle bizi şeytani değil de imanı meclisinde zemmiledi Elhamdülillah. Allahın bize olan o fidanı da ihsanını da ve en son Bakara suresinin 63. ayesinde qalmışdı. Allah azze ve celle beni İsrail'den bahseliyed. Ve beni İsrail'e olan nimetlerinden bahseliyed. Ve onların bu nimetlere karşılık küfranından, nankörlüğünden yine Allah az bahseliyed. Rabbimiz yine buyurur. Ve iz ahazna mithaqakum ve rafa'na fawqakumut tura. Huduma ataynaikum biquvvetin ve zekuru ma fihi la'allakum tettequn. Yani hatırladı Nəiz məzkur. Bu ayətin əvvəlki ayətlərlə münasibətdə odur ki, Allah Azəz və cəllə əvvəlki ayətlərdə bəni İsrailə olan naimətlərindən bəhs edirdi və bunun ardından onların başına gələcək müsibəti bəladən bəhs eləyir. Niyə görə? Çünki onların küfründən və Allahə olan isyanlarından dolayı və Allahın əmrindən çıxdıqlarından dolayı. Çünki onlar Allah əzə və cəllə onlara o qədər naimət verməsinə baxmır. nimete şükür yerine şükür ettiler. Ve Allah'a verdiği eh, ehdi pozdular. Hani bu şembe günü kisesi var ya. Allah Azze ve Celle onları imtihan için cüme gününden sonraki gelen gün. Yani altıncı günü şembe günü ovlamağı haram kıldı. İmtihan için. Ve hemen günü de yani hemen şembe günü balıklar çok çok gelmeye başlıyor. Onlar sanki ne Allah Azze ve Celle'ni aldatırmış şimdi. Arxın çan ardında belə göl qazırlar, balıqlar ora gəlir, ora gəlir dolur. Ondan sonra onun sabah səhər günü oradan yığınlardı. Və həmin günündə imtihanın gəli, həmin gün çox-çox gərilmiş balıqlar yeyir. Yəni. Və bunlar da azmış nəfsli insanlar, nəfsər buna tab gətirə bilmirdi, yəni. Beləcə Allahın əmrindən çıxdılar, Allahın qadağasını yerinə yetirmədilər. Və Allah təala buyurur: "Və izəxəzənə mīthāqə mīthāqakum. Xatırlayın ey bənə İsraillər. Biz sizdən əhd aldıq, vəd aldıq. Nə üçün Tövratdakı hökmləri yerinə yetirmək barədə. Ki Allahın əmri olan Tövratdakı Allahın əmlərini yerinə yetirəcəyiniz barədə biz sizdən vəd aldıq. Bəli. Amma siz bunu qəbul eləmək istəmədiniz. Sizə nəfsinizə ağır gəldi. Çünki sizin nəfsiniz o qədər şişmişdi, kibirlənmişdi. İnsanları özünüzdən aşağı görürdünüz və siz ən üstün ümmət sayırdınız özünüzü. Amma Tövratdakı Allahın hökmləri sizə uymadı, yana. yəni. Yəni nəfsiniz bunu qəbul eləmək istəmədi. Və idi əxazun min faqikum. Və qaldırdı səfqəkum tutura. Allahu əzə və jəllə sizə bu vədənizi yerinə yetirmədiyinizdən dolayı sizin üzərinizə başınızın üzərinə Tur dağını qaldırdı. Ki ya Allahın əmrini yerinə yetirəsiz, Allahın Tövratda olan hökmlərini yerinə yetirəsiz ya da dağ olduğu kimi yən sökəcək başınıza. Onlara baxdılar ki, Tövratdakı hökmlər dağın ağırlığından o qədər ağır deyil, yəni ondan daha yüngüldür. O zaman məcburən məcburiyyət altında qəbul etdilər. Allahın hökmlərini, yani o təhdidin qarşısında. Və Allah təala buyurur: "Xudû mə ateynakum bi quwwah. Səfir dîn. Tövratda olan hökmlərdən möhkəm yapışın. Onunla əməl edin. İnəçallıq etməyin. Allahın əmrindən möhkəm yapışın. Ona arxanızı sövürməyin." dedi Allahu Əzə və Cəll. "Fəzkurû mə fîh." Və Tövratda olanları xatırlayın, əzbərləyin, mühafizə edin və onunla əməl edin." Allah təala buyurur. Bəli. Nə üçün la'allakum tetteqûn? Dünya və axirətdə Həlaşdan qorunmağınız üçün, dünya və axirətdə xüsrandan qorunmağınız üçün, axirətdə cəhənnəm azabından qurtulmağınız üçün bu kitabla əməl eləyin, təvratla əmriləyin. Bəli, bunlar qəbul eləydilər, amma adətləri olduğu kimi yenə əhdi pozdular. Yenə o qədər möcüzələri görmələrinə baxmayaraq, dağ başlarının üzərinə qalxmasına baxmayaraq, dağın kölgəsi altında qalmışdılar hətta. Narada summa tavallaet min ba'di zalik. Bundan sonra bir daha dəyər Allahın vədini, Allah vermiş olduğunuz sözü pozdunuz. Allah'a verdiğiniz öz əhdiyə nəyet etmirsiniz. Yenə bir də Allah qarşısında üst yanə başladınız. Summa tawallayt min ba'di zalik. Faləvla fəzlüllah 'alaykum və rəhmətuhu lə kuntum minəl xasirin. Əcər Allahın sə olan əhsanı, fəzli, rəhməti olmasaydı, tövbələrinizi qəbul eləməsəydi, sizə mərhəmət eləməsəydi, lə kuntum minəl xasirin. O zaman dünyada və axirətdə hələk olanlardan olardınız. Dünyada və axirətdə xüsranın içərisində olanlardan olardınız. Çünki niyə bu qədər Allah qarşı isyanınız oldu? Putad haftınız. Ondan sonra Allah izzə vəcəllə həmin Aqsa'ya səcdə elərək çətin dedi, amma siz arxa süsə girdiniz. Və qulu hitta dedi. Ərəbimiz cənnətin bağışdad deyərək girməyinizi əmr elədi, amma siz hinta deyərək, buğda deyərək girdiniz, arxa arxaya özüdə dönən başqa saydığımız bir neçə yani isyanları. Amma yenə də Allah azze ve celle tövbənizi bağışladı. Yenə səməhmet elədi. Amma mərhəmət eləməsəydi, tövbənizi qəbul eləməsəydi, o zaman həm dünyada, həm də axirətdə helak olasıdınız deyir. Yenə Allah azze ve celle onlara olan mərhəmətini, tövbələrini qəbul eləmə ikramını Allah onlara xatırladır. Və e leqad alimtumul ladina ataddu minkum fi's sabt. Yenə siz bilirdiniz, bilirdiniz sizdən əvvəlkiləri ki, onlara cümə günündən sonraki gün, cüməbə günü Vallahi onu qadağan eləmişdik. Amma bunlar yenə də Allahın bu əmrinə isyan elədilər. Və laqad alimtum alladine i'taddəu minkum fi's sabtə. Həmin gün Allahın həddini, Allahın əmrini çiynəyənlər, Allahın sərhəddən aşanları, siz bilirsiniz, yəni öz şəhərlərinizdə keçir eyni şəkildə onların başına gələnlər və Allahın əmrlərini pozluqlarından dolayı Allahın qəzabına düşər oldular. Və qulnə lahum biz onlara dedik ki, kunu qiratan khasain. Zelin şekilde meymunlara sevirin dedik. Zelin şekilde meymunlara dönüşün dedik biz onlara dedik. Ve onlar da Allah'ın bu emrinden sonra meymuna sevrildiler. Hatta bazı tefsir kitaplarında onlara Yahudilere abne Kıra'da deyirler. Yani meymun töremeler deyim de yani mi? Allah Azze ve Celle bunları nesi defa emrinden sonra en sonunda ne Bunları meymuna sevirir. Hemen bu Allah'ın emrini fozanları. Ve en şekilde bu. Hemen anda görenlere ibret olur. Və ondan sonrakilərə də eyni şəkildə ibrətdir. Allah möhlət verir, amma Allahın cazası mütləqdir onlara. Allahın əmrini pozanlara Allah mütləq cezasını verir, yəni. Fəcəlnāhə nəkalən limə baina yədəyhā və mə xəlfəhā və mövəidətən lilmuttəqīn. Həmin, bunların başa gələn, yəni Allahu Əzzə vəcəllə, bunların nəyə çevirir, məymunə çevirir. Fəcəlnāhə. <laughs> Bu Allahın onların başına zəlil şəkildə verdiyi əzab nə qıldıq nəkalən <laughs> limə baina yədəyhā məqûbatan zâcira limen yâti bə'nəha minəl ümmam ondan sonraki bunlardan sonraki gələn ümmətlər üçün zəcrl olsun deyə çəkindirici bir şey olsun deyə ən şəkildə onlara həm çəkindirici bir əzabdır və bunlara da əmirlərinin qarşılığını veriləcək bir əzabdır eyni şəkildə və məxalifəh həm in onların vaxtında olan ümmətlərə ən şəkildə ibrət olsun deyə və məvîdatan lil muttaqîn Allahın salih qulları üçün muttaqı qullar sünnədir bir mövîzədir bin nəsiətdir. Bir ibrətdir. Onları eyni şəkildə Allahın əmrindən möhkəm yapışmağa, qadağasından da möhkəm şəkildə çəkməyə yönəldir həmin bu Allahın zikr etdiyi bu ayətlər, bu ibrətlər. Və buna qədər Allahu Əzəvəcəllə yenə yəni Yahudilərdən bəhs eləyir. Onların nankurluqlarından, buna qədər nə qədər, yəni sizdənə nancolluğunu saydı. Onlar necə bir ümmət olduğunu saydı. Necə bir qovm olduğunu bizə Allahu Teala xatırlatdı. Onlar Rəbblərinə qarşı nə qədər isyançar, necə bir cürrətkar olduğunu Allah bizə xatırlatdı. Və eyni şəkildə yenə yəni Allahu Əzzə və Cəllə onların başqa bir hissəsini bizə xatırlatcısıdır. Ki şey deyir: "Lamma zakara Taala ba'd qabahi l-yahud və jaraimuhum." Allahu Əzzə və Cəllə Yahudilərin bəzi pis əməllərini, bəzi Allah'a qarşı pisliyə cürətkar olmaqlarını xatırlatdığı zaman və ve Allaha verdikləri vəddi pozluqlarının xatırlatanda və eyni şəkildə həmin şənbə günü Allahın əmrinin pozluqlarında Allahu Əzzə və Cəllanın şəriətin tətbiq eləməkdə geri durduqlarında Allahu Əzzə və Cəllanın onların başqa bir özsənçarlıqlarını xatırladır. Musa əleyhissalamın dövründə Bəni İsraildən bir nəfər çox zəngin olur. Və bu da aqin birisi, yəni evladı olmayan birisi olar, yəni qısrəyə dayanan. Və bu da həm çox zəngin adam Ve bunun da sadece buna virüs kalası olan kardeşi oğlu var yani bu ölenden sonra o kalasıdır. Ve kardeşi oğlu da bunu bilir ve bundan dolayı buna mirası kalması için bunu öldürür. Hemen bu emisini ve aparır, öz özgövümünden birisinin kapısına, ağzına oraya atır yani leşini. Hemen bu emisinin ölmüş cesedini. Sonra iddia edilir ki orada bir hakir salır ki emmi falan kapısına attığım adam emmi öldürür. yani orada hakir salır ki yani emmi bu adam yani kapısı önünde olan ev sahibi öldürür diye. dəbəy fil fitnə çıxır. Bunlar silahlanılar artıq bir-birinə girir. Aralarından birisi deyir ki: "Aramızda Musa alayhissalam olduğu halda niyə görə biz bu gün bir-birimizə girmişik? Gedəyin işi ona məruzə eləyin." Onlar Musa alayhissalama gedirlər və deyirlər ki: "Aramızdan birisi öldürülübtdir, amma qatilin kim olduğunu bilmirik. Sən bizə bir çıxış yolu göstər, nə ehtiyət deyə." Musa alayhissalam deyir ki: "Allahü zəcəllə sizdən bir inək kəsməyinizi əmr eləyir." Bunlar da ədəbsizcəsinə Peyğəmbərə deyillər ki, Ey Musa, sən bizə arayımı qoşsan. Yəni biz nə axtarırıq sən desən bizə inək kəs. Və Allah Taala burada həmin qıssanı anladır. Ve izqala li Musa liqaumihi inna Allah ya'murukum an tadhbahu baqara. Fətəlayn Musa alayhi salam öz qovumuna bu hadisədən sonra əmr elədi ki, Allahu Əzza və Cəlla sizə inək kəsməyi əmr eləyir. Ki onda qıssası gələsidir. Ki bir inək kəsin, ondan sonra həmin inəyin bir parçasından o ölmüş həmin adama meytə vurun, o diriləsidir və bunu kimin öldürdüyünü o deyəsidir. Allahın əmri gəldi ki, və izqalə musallə qəumü. Çi xatırlayın. Ki Musa alayhis salam öz qəvminə deyəndə ki, innal laha ya'murukum an tadhbahu baqara. Allahu azza ve jalla, "Zeb baqara" inə kəsməyə əmr eləyir. Eyni şəkildə, Baqara surəsinin də adlanma səbəbində bir şey budur, əsas. Ki bu möcüzəyə yəni bu inək məsələsindən sonra, yəni eyni şəkildə bu surənin Baqara olaraq adlanması ondan dolayıdır. Amma Bəzi şeylərdə görürsən məhallərdəki inə surəsi, onu da tərcümə edir, amma bu Qurana olan hörmətsizlik və ədəbsizlik yani. deyən və o şeyləri tərcümə olunmaz yani. Sadəcə Bəqərə surə o olduğu olaraq qalır yani. Ve iqala Musa qavmi inəllahi əmrüküm an tüzbahu bəqərə. Musa alayes salam deyir öz qəvminə Allahu əzza və jəllanın sizə inək kəsməsini əmr eləyir. Sözü əmr eləyən, yani, onu söylədi. Qalu ətətəxiduna huzə. Onlar nə deyirlər bunun qarşılığında? Səmiəndik və itat etdik deməyin qarşılığında eşitdik və itaat etdik Rəbbimizdən bizə gələn bir əmirdir. Əgər Rəbbimiz bizim üçün bir əmr eləyirsə, mütləq onun arxasında bizim üçün bir fayda var deməyin qarşısında nə dedilər? Ətatta xidranə huz və sən bizi məsxərəyə qoysan. Hə, əslində bu sözün arxasında nə var? Bunların təşəbbürlükləri və Musa əleyhissəlamı aşağı görməyəni. Yəni sən bu bu yerdə bizim kimi insanları məsxərəyə mi qoysan? Halbuki bir də məsxərəyə bir şey yox idi. Musa əleyhissəlam sizin dərdinizə dəva söylüyürdü ki, Allahu əzə vəcəllə Səyinəcəsə məni əmr eləyir. Hər yerdə inək deyannı. Böyük bir şey deyil. Halbuki Allahın hökmünü gətirmək, yerinə yetirmək ona o qədər ağır gəlməyə başlamışdı. Qalə ətətəxuzunə. Qalə əuzü billahi an əkuna minəl cəhilin. Məsalis salam dedi ki, cahillərdən olmaqdan mən Allaha sığınıram. Çünki məsxərəyə qoymaq, lağa qoymaq, ələ salmaq bunlar cahil adamların işidir. Hikmət ehli, alimlərin, peyğəmbərlərin, salihlərin, muttəqilərin işi deyil. Çünki ələ salmaq, lağ eləmək, birinin imanı ilə, sarğı ilə, saqqalı ilə, cübbəsi ilə lağ qoymaq bu normal adamların işi deyil. Bu cahil adamların işidir. Yeridə qalmış adamların işidir. Aşağı olan adamların işidir. Qaləəuzü billahi an ekuna minəl cahilin. Cahillərdən olmaqdan Allaha sığınıram. Çünki məsxərə işi cahillərə aidd. Möminlərə aidd deyil. Qaldıçı bir peyğəmbər məsxərə ilə özünü alçatsın qala a'ud billahi an akuna min al-jahilin ustaz Allahın əmri deyəndə yani. mən sizə əmr eləyirəm Allah mənə bunu əmr elədi siz probleminizi gətirdiniz sözmək üçün Allah azza ve celle sizin probleminizin həllini əmr elədi amma siz bunu tətbiq eləmək istəmirsiniz nəfsəniz bunu tətbiq eləmək istəmir və dedilər qul ud'u lana rabbaka yubayyin lana ma hiya rəbbimiz ha ilah bizə açıqlasın ki görək onun şəkli nədir cinsi nədir həmişə baxara deyəndə indi anlaşılır burada bir başqa bir şey yoxdur Hər hansı bir inək əşyəsi ilə bu məqbul idi. Heç bir şikayətçi məndən qaçmadılar. Amma bunlar kəsməyin uzbatından, kəsməyin dərdindən, başlığına təfsilata getməyə. Hansı inək? Necə inək? Şəkli nə? Rəngi nə? Yaşı nə? Musa əleyhissalam dedi: "Qala innahu yaqulu innaha baqaratun la farida wala bikr." Allahu Teala buyurdu ki, o bir inəkdir ki, nə çox yaşlanmış, nə də heç doğmamış, yəni düyə də deyil. Yəni bir bala və ya iki bala doğmuş bir heyvandır. Gənc bir heyvandır. Yəni bu şəkildə əvanın beynə dəlikə. Ne çox yaşlı deyil, ya çox cavan deyil yəni, normal bir heyvan yəni. Amma yenə bununla da yetinmədilər. Və Musa əleyhissalam dedi ki, yəni bu açıqlamanı verəndən sonra fə'alū mā tu'marūn. Allah sənə əmr eləyirsə, onu yerinə yetirin artıq. Etməzlik eləməyin, dərin niyə getməyin, çətinləşdirməyin. Çünki çətinləşdirirsinizsə, Allahu əzə vəcələ siz də çətinləşdirəsiz bunun üzərində. Amma Əl-Cəhəmədilər nə edələr? Çünki istərinə kəsmək yoxdur axı. Dedilər ki, Taləb olunanı Rabbinə bizə onun rəngini göstər. Rəbbimiz bir daha dua elə. Ki görə onun rəngi nədir? Qalə inəhə yəqulu inəhə bəqərətun səfrā, fāqı'un ləwnəhā, təsuru n-nāzirin. Musa əleyhissalam dedi, şə Allah zəcəl buyurur. O sap sarı olan bir inəkdi və parıltılı şəkildə görənlərin gözünə oxşuyur. Yəni görənləri xoş eləyir. Görənlərin xoşuna gələn, gözəgəlimli bir inəkdi. Amma yenə də bununla yetinmədilər. Yenə inatlarından dönmürlər. Elə zənn elirlər ki, da buların şərtlərinin qarşılığında e, Allahu Əzə və Cəllə bir cavab tapa bilməyəsidir. Nə huzubillah. Qalud ulana rabbaka yubaylina me mahi. Yenədən deyirlər ki, Rəbbinə dua elə ki, görək o necə bir inəkdir. Halbuki yaşını, rəngini, necəliyini Allah açıqladı. Amma yenə də işlərində kəsmə şey olmadığından dolayı bir daha dərinliyə gedirlər. Və dedilər ki, Rəbbinə dua elə görək o necə bir inəkdir. Yenə sualı təkrarladılar deyirlər ki, inə bəqərə təşəbbehə aləynə. Çünki deyir, inəklər artıq bizə qarışıq gəlməyə başladı. Tam olaqsa bilmədik ki, hansısa hansıdır deyə. Və innə inşallah la muhtadun. İnşallah ki biz onun tanınılmasına yönəldilərik. Yəni inşallah ki o bizə tam olaraq açıqlanar. Biz həmin inəyin tam olaraq vəsfini bilib onu yenə etlərik dedilər ən sonda inşallah. Hətta mufəssirlər deyirlər ki, əgər bunlar inşallah deməsəydilər, onlara həmin inəyi tapmaq müvəffəqiyyət olmayası idi. Allahın izni deməsəydilər. Yəni. Əmusaləmsəlam dedi. Qalə innəhu yaqulu innəha baqratun la zalulun tusirul arda və la tasqil harse. O elə bir inəkdir ki, nə yer sürmək ilə zəyifləmir və ya hətta quyudan su çıxarmaq üçün istifadə olunmuyubdur. Nə özü ilə yer sürülmüyübdür, nə də özü ilə su çıxarılmıyüb, yəni quyudan dartılıb o şəkildə çıxarılmıyüb, bəli. Musəlləmatun la şeyətə fiha. Elə bir inəkdir ki, onda nə bir qüsur, nə bir əyib. Heç bir e eyb yoxdur, yəni. Sab sarıdır və onun rəngindən başqa rəng qarışmayıb. Nə hərəsində bir ala və ya qara, heç bir ala-qalanlığı da yoxdur, yəni. Nə eyibsiz, nə də rəngində qatışığı var. Və dedilər ki, qalul ana cئتə bil haqqi. İndi bizə haqqı gətirdin. Sanki bundan əvvəl haqqı deyil gətirdin, yəni Musa əleyhissalamın. Bundan əvvəl Allah aziz və cəllə sizə inək kəsməyə əmr eləyirdi, məzədə bu haqq idi. Amma siz burada gətirdiniz ziddiyyətə və öz üzərinizə sətinləşdirdiniz. Qalul ana cئتə bil haqqi. Və həmin bu inəyi gedirlər bir kəçidən tapırlar. Neçə vaxtı axtardıqdan sonra. Və həmin də kəçinin bir dənə bu inəyi vardı. Və o da deyir ki, mən satmıram, yəni bu heyvanı satmıram. Bunlar da yəni gözləri qorxub, yəni Allah عز و جل-nin heç bir əmrinin pozular başdanə gəlməyən qalmıyıbdı. Burda da bu əmrə yenə yetirməsələr, yəni qorxullar. Yəni, Aralarında meymuna çevirənlərdən oldu. Ömülənlərdən, həlaç olanlardan oldu. Həmin kəçi deyir ki, "Əgər siz bu inəyin dərisinin tutacağı miqdarda qızıl versəniz, o zaman verərəm, yəni." Bir dəri, bir tulum bu şeydə qızlara verirlər ondan sonra kəssib onlara inəyi verir. Halbuki birinci əmri yerinə yetirsəydilər bir iki qızlara, yəni alası edidilər, yəni həmin inəyi yani. yeyin. <laughs> Fa zabahuhu və ma kadu yef'alun. Bel ansu mə kəsdilər yəni bu qədər şeydən sonra. Amma az qala dey kəsməyə səydilər. Allahu Taala buyurur. Az qal kəsməyə səydilər deyir. Allahın bu əmrini az qalsın yerinə yetirməyə səydilər. Fa <laughs> zabahuhu və ma kanu yef'alun bal. Ondan sonra Allah Taala bu şeyin səbəbinə asıqlayır. Niyə görə bu heyvanı kəsdilər? Və izə qataltum nəfsan və daratun فيها balə. Uzum, xatırlayın. Hani siz aranızdan biri dünya malından dolayı öz əmsini öldürmüşdü, öz yaxınını öldürmüşdü, belə onun mirasına sahib olsun deyə. Fiqihdə belə bir qayda var. Men ta'ajjala qabla awaniha uqiba bihirmanaha. Kimdir vaxtı gəlmədən əvvəl bir şeyə tələsərsə, həmin şeyə ona məhrum olmaqla cəzalandırılar. E <laughs> bu nə deməkdir bu? Məsələn, adamın yaşlı atası var, zəngin əgər oğul desə çi, əgər e, qoy bu atanı elə öldürüm desə, çi mən bununla sahib olum? Belə həmin adama miras verilməz. Ona da artıq miras düşmür. Və valdeynini öldürən adamın cənazə namazı belə qılınmır, yəni nə yuyulmur, nə də cənazəsi qılınmır. Və bu qayda oradan qalib eyni şəkildə. Həmin adam tələssiyindən dolayı əmisinin mirası olsun, onu öldürdü və eyni şəkildə nə oldu? O şeydən məhrum qaldı. Və həmin bu hökm ta günümüzə qədər gəldi artıq yəni. Bu hökm bu şəkildə davam edir. Və iz qətəltum nəfsən və daratun fiha qatləyin birini öldürmüşdünüz və bir-birinizə girmişdiniz bu şeydən dolayı bilmirdiniz kim kimi öldürübtdü necə bu şəkildə aranızda böyük bir fitnə çıxmışdı və daratun fiha və hər kəs bir-birini töhmət edirdi bir-birini günahçı sayırdı ki bəli sən öldürmüsən o deyir sən öldürmüsən yəni arada böyük bir fitnə amma yenə Allahın sənə rəhməti oldu ki peyğəmbəri alayhis salam vasitəsilə musa alayhis salam vasitəsilə Bu vadi bir alovu söndürdü yani. Bu da Allahın sə olan birinə rəhməti oldu. Vallahi mukhricum ma kuntum taktumun. Allahu azza ve celle nə inədi gizlədiyiniz şeyi ortaya çıxartdı. Adam öldürüb nə etmişdi? Gizləmişdi kim öldürdüyünü bilmirdiniz aranızda. Amma Allah nə inədi həmin gizlədiyiniz kim qatil olduğunu ortaya çıxartdı. Nə dedik? Faqul nadribuhu bi ba'dihā. Dedi ki həmin kəstiyiniz inəyin bir parçasını həmin ölen adama vurun. Və həmin ölen adama vururlar həmin oğlanın əmisinə o dirilir və işarət eləyir ki, məni öldürən bu adamdır. Yəni öz qardaşı oğluna şərət eləyir. Və eyni şəkildə vət onu ki, həmin həmin oğlanını da qisas olaraq öldürürlər, yəni. Faqul nadribuhu bi bə'dihə bal. Kədalik yuhyil la yuhyil lahu l-məuta. Fəllahəzə bəruc ki, Allah təala bu şəkildə ölüləri dirildir. Bundan əvvəl həmin 70 nəfər necə diriltmişdisə, və eyni şəkildə Allahu zəlla bu şəkildə nəylir, ölüləri dirildir. 4 və ya 5 dəfə ölülərin dirilməsi şahid olunubdur, yəni onlar öz dövrlərində bir həmin 70 nəfər, ondan sonra bu, bu adamın dirilməsi. 3-cü olaraq faqal lahumullah muttunna ahyahum. Ondan sonra eyni şəkildə Allah onlarə ölüm dedi, ondan sonra diriltdi, bəli. 4-cüsü də fi qissətü Uzeyr deyilir. Yani. Faamatahu Allahu mi'a aamin thumma ba'athahu. Onu 100 il. Yəni bən İsraildən olur. 100 il onu öldürür, ondan sonra 100 ildən sonra dirildir. Ondan sonra fi qisr İbrahim aləysəmin rabbi arini keyfe tuhyil mauta. Ondan sonra İbrahim aləleyhissalam deyir ki, yani. Ey Rabbim, öllərinizə dirildiyini mənə göstər yəni. Qədəl ki, yuhillahul mauta. Yəni Allah təala bunu ümumi olaraq bir xitab eləyir. Və Allah əzə və cəllə ölləri bu şəkildə dirildir yəni. Və bu gün ölümdən sonra dirilmə şübhəsi olan olan insanlara. Bunlar hamısı bir-bir dəlildir. Və yatmaq da ölümdən bir par bir parçadır. Gecə yatırsan heç bir şeydən xəbərin olmur yəni. Ev usur altında qalırsan xəbərin olmur. Bu nədir? Ölüm e, yuxu da ölüm kimi bir şeydir. Hər gün Allah həz sənə dirildir. Və eyni şəkildə payızda bütün ağaclar yarpağını tökür, suyu çəkilir, otlar quruyur, yerin üzünə belə toz basır yani artıq yani. Yaşıl olan yer artıq yani ağapaq qalır yani heç bir bir-birdə nə yaşılıq qalmır. Amma yazda Allah Tala necə dirildir suyun içmiş ağacları, qurumuş torpaq. Yeni necə yaşadır yani? Bunlar hamısı Allahu Əzə və Cəllənin yenidən diriltməyə qadir olduğuna bir dələllət deyilmi eyni şəkildə? Və bu insanların gözlərin önündə öldükdən sonra yenidən dirilməsi Yenə yani Allahu Azza ve Celle'nin sonsuz qudretinin bir nişanəsidir bəli. Mütləq və mütləq ölümdən sonra bir həyat var. Bu dünya həyatı sadəcə deyil. Və dünya həyatından sonra başqa bir həyat var. Və o zaman bu dünya həyatı üçün necə səhətdən axşama qədər çalışırsan, əziyyət çəkirsənsə, o zaman fani olan bir şey üçün bu qədər əziyyətin varsa, o zaman bəqi olan üstündə heç olmasa bu əziyyətin yarısını verəyən. Teqəlləki <laughs> yuhillahu'l-məuta bə. Allah tələb buyurur. Sonra qəsət qulubuk min ba'd zalika, fə hiya kal hijara. Yəni bu qədər ayələri görəndən sonra gözlərinin önündə Allahu Əzza və Cəlla bunların problemini həll eləndən sonra, yenə bunların gözlərinin önündə ölüllər diriləndən sonra, yenə bunların qəlbləri daşa döndü. Sonra qəsət qulubuk min ba'd zalika, fə hiya kal hijara. Yenə də qəlbiniz daşa döndü deyir. Sanki daş kimi oldu yenə. Yenə Müizanı, mu Müsalim Salamun hissə olan nəsihatini, Allahın əmrini yenə qəbul eləməyə başladı. Və bu gün də bunların müsəlmanlara, möminlərə, günahsız olan uşaqlara etdikləri zülm onların daş qəlbinin nişanəsidir. Onların daş qəlbinin əsəridir. Çünki Allah təala buyurur ki, onların deyir, yenə bundan sonra bu qədər e, prosesdən, haqq-əhsabdan sonra yenə qəlbləri daşa döndüyən. Və əşeddü qasvə. Və deyir, onların deyir, qəlbləri daşdan daha qatıdır. Niyə? Və inna minəl hicaratin ləma yatafecir minhu l-ənhar. Çünki deyir, daşlardan elələrlər var ki, onlardan bulaqlar fışqırır. Elə qayalar var ki, onlardan bulaqlar fışqırır. Daş olmasına baxmayaraq, insanlara faydası var, fayda verir. Amma bunların qəlbləri daşdan da daha qatıdır. Onların içində mərhəmət var. nə böyə, nə yaşlıya, nə uşağa, nə qadına, nə körbəyə mərhəməti yoxdur. Adamlar gecə yatarsan, bombalayırlar möminləri. Niyə? Çünki onların insanlıqdan, mərhəmətdən bir payları yoxdur, yəni. Və inna min al-hicarat lamma yatafajjaru minhu al-anhār. Və inna minhā lamma yashaqqa feyakhruju minhu al-ma' tunshu'u dashlardan u qayalardan deyir aralanan çatlayan onlar var ve onlardan deyir yashaq feyakhruju minhu al-ma' aralanır ve ondan su çıxır bulaqlar çıxır yani Allahın ihsani ikramı olur yani va inna minha lama yahbitu min khashyati llah ve heminu dashlardan qayalardan parsalardandir Allahın qorxusundan deyir onlar çat deyillər çat deyillər ondan sonra onlardan Həmin o su çıxır. Hətta bizim cansız zənn elədiyimiz həmin dağlar, daşlar Rəbblərindən qorxur yani. Amma bunlar, bunların qalbi həmin daşdan da, qayadan da daha sərtdir. Daha sərt olduğundan da Rəbblərindən qorxmurlar yani. Əgər Rəbblərindən qorxsalar, bir gün Rəbblərin hüzuruna döndüklərini bilsələr, buna iman eləsələr, buna yakin eləsələr, o zaman bu gün gördüklərimizi görmərik. O zaman bu gün etdiklərini etməzlər yani. Bəli. və məllah bi gafilun amma ta'malun ta Allah عزوجل sin etlənizdən xəbərsiz deyil yəni. Bəli, yani, siz bu gün ürəkləriniz daşdır. Mərhəmət hissi yoxdur. Allahu عزوجل bu qədər nemətlərinə baxmayaraq onun nemətini inkar elədiniz. Allahı baş qaldırdınız. Allahı isyan elədiniz. Allahın qullarına zülm elədiniz. İman etdiklərindən dolayı onlara düşmanlıq elədiniz. Mömin olduqlarından dolayı onlara zülm elədiniz. Nə deyir Allah təala? "Vəməllahu biğafilin əmmə təəməlun." Amma Allah عزوجل etlənizdən qafil deyil. Etdiklərinizdən xəbərsiz deyil bu Allahu Əzə və Cəll. Və bundan əvvəl də Allahu Əzə və onlarə hazırladığı əzablardan bizə bir e, parça, bir qismini xəbər veribdi. Və eyni şəkildə yenə xəbər verəcəyi Allahu Əzə və Allah Cəllizəyən. Yani. Və möminlərə hazırladığı naimətləri də Allahu Əzə və Cəll xəbər veribdi yəni. Və sonra necə bağladı Allahu Əzə və Cəllə? O qədər əməllərinin sonunu necə bağladı? Allahu Əzə və Cəllənin etdiklərinizdən xəbəri olduğunu zənn eləməyin deyir bəli. Və eyni şəkildə bu bizə təsəlli idi. Bəli biz də içini alır. Allahu bizim də bizə də xitab edir eyni şəkildə. Allah hazrı bizim etdiklərimizdən də onların etdiklərindən də xəbərsiz deyil yani. Həm bizim etdiklərimizi, həm də onların etdiyinin qarşılığını verəsidir. Allahu əzə vəcəllə bizləri onların şərindən mühafizə eləsin. Allahu əzə vəcəllə bizləri düşdüyümüz bu vəziyyətdən çıxış ehsan eləsin, ikram eləsin. Bizləri bağışlasın, bizləri əf eləsin, bizlərə istiqamət öz, üzrə olmağı bizlərə nəsib eləsin məni. Sözsüz ki dönüş Allah'adır. Allah hər kəsin etdiyinin qarşılığını axirətə verəsidir, bəli. Ya bu dünyada deyə axirətdə. Bu dünyada verəndə وده ما يهتيرك بو دنيا ده بالتخير آخرتا قلنا ان ده هتسعت وآخر دعوان الحمد لله رب العالمين سبحان الله وبحمده سبحانك اللهم وبحمدك نشهد أن لا إله إلا أنت نستغفرك ونطوب إليك